Bura Şamil yaylağıdır, Şamilovka yaylağı, Zaqatala rayonu, Car və Qəbizdərə kəndlərinin yaxınlığı, o kəndlərin ərazisi, daha çox Qəbizdərə kəndinin ərazisi. Qarşıda yaylaq evləri var, Honzoqor dediyimiz ərazi, Honzoqor dağının olduğu ərazi, taxtadan yaylaq evləri var. Bura isə pir deyilən ərazidir. Bu burada bir ev tikiblər, sığınacaq tikiblər. İçi də yaxşı döşənib. Yəni qalmaq üçün şərait var burada. Aşağıda bir balaca gölməçə və bulaq var. Burada isə qəbristanlıqdır. Bu qəbirlər Şeyx Şamil dövründən bəziləri qalıb, bəziləri yaylaqda vəfat edənlərin qəbirləridir. Yəni bu buraya Şamil yaylağı, qısaca Şamilovka demələrinin əsas səbəbi Şeyx Şamilin bir müddət burada yaşamasıdır, burada məskən salmasıdır, burada qərargah qurmasıdır ki, bura xalq arasında Şamilovka adlanır. Gün batımına az qalıb. Hava duman gəlir gedir, gəlir gedir. Biraz da yağış yağdı, amma gördüyünüz kimi belə mənzərələr bir-birini əvəz eləyir. Bugün may ayının 20-sidir, 2022-ci il. Biz Şamil yaylağındayıq, Şamilovkadayıq, qısaca Zaqatala rayonu ərazisindəyik.